Bu gün və sabah paytaxtın bəzi prospektlərinin müəyyən hissələrində təmir işləri aparılacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin məlumatına görə, bu gün səhər saatlarından etibarən Azadlıq prospektinin İzzət Həmidov və Sahip Zeynalov küçələri arasında yerləşən hissəsində, eləcə də Nizami rayonu Qaraqaray prospektində aparılan təmir işləri ilə əlaqədar nəqliyyat vasitələrinin hərəkəti qismən məhdudlaşdırılır. Təmir işləri bu gün saat 20-yədək başa çatdırılacaq. Sabah səhər saatlarındansa hey Liderali prospektində Bağırov körpüsünün çıxış hissəsindən Köroğlu yol qovşağı istiqamətində aparılacaq təmir işləri ilə əlaqədar nəqliyyat vasitələrinin hərəkəti gün ərzində qismən məhdudlaşdırılacaq.